Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İdman TV-nin efirindən hər birinizi salamlayırıq. Növbəti canlı yayımıza başlayırıq. 5-ci İslam Həmrəylik oyunları davam edir. Oyunlarda uğurlarımız var, əldə olunan nəticələr var. Bugün də yaxın bir saat ərzində elə bu nəticələri müzakirə edəcəyik qonaqlarımızla birlikdə. Eyni zamanda əldə etdiyimiz ən son xəbərləri, məlumatları da yayımımız ərzində diqqətinizə çatdıracağıq. Qeyd edək ki, Konya şəhərində keçirilən 5-ci İslam Həmrəylik oyunlarında yarışlar artıq avqustun 5-i başlayıb, rəsmi şəkildə isə açılış mərasimi avqustun 9-unda baş tutdu. Artıq bir həftədən çox müddəti arxada qoymuşuq və bu müddət ərzində əldə etdiyimiz nəticələri də gündəlik olaraq canlı yayımızda diqqətinizə çatdırırıq. Bugün də maraqlı xəbərlərimiz var, məlumatlarımız var, canlı bağlantımız olacaq və qonaqlarımızla birlikdə 5-ci İslam Həmrəylik oyunlarının nəticəsini müzakirə edəcəyik. Odur ki, vaxtınız varsa diqqətiniz İdman TV-də olsun və dünən də yarışlar, görüşlər keçirildi və əldə olunan nəticələr var və idmançılarımızın uğurlu nəticələri var. İstərdim bu nəticələr haqqında ümumi cədvəlimizi təqdim edək, günün yekununa nəzər salaq. Dünən idmançılarımız, hansı idmançılarımız mübarizəyə qoşuldular və nəticələr necədir? Yunan Roma güləşi üzrə 55 kiloqramda dünən Eldəniz Əzizli mübarizə apardı və qızıl medal qazandı idmançımız. Digər Yunan Roma güləşçimiz 63 kiloqramda Talih Məmmədov isə mübarizəni dayandırdı. Yunan Roma güləşçimiz 72 kiloqramda Ülvi Qənizadə gümüş medal qazandı. Rafiq Hüseynov 82 kiloqramda bizi təmsil edirdi və Rafiq Hüseynov da qızıl medal qazandı, hər birimizi sevindirdi. Başqa bir Yunan Roma güləşçimiz Arif Niftullayev isə mübarizəni dayandırmış oldu. Qadın güləşçimiz 55 kiloqramda Elnurə Məmmədova bürünc medal qazandı. Digər qadın güləşçimiz 65 kiloqramda ölkəmizi təmsil edən Elis Manolov isə gümüş medal qazandı. Digər günün yekunlarına nəzər salaq, stend atıcılığında iki idmançımız mübarizəni dayandırdı. Taekwondo idman növündə isə 3 idmançımız mübarizəni dayandırdı. Ağırlıq qaldırmada 61 kiloqramda bir idmançımız mübarizəni dayandırdı. Voleybol qadınlar arasında Kamerun-Azərbaycan görüşü 1-3 hesabı ilə başa çatdı. Futbol kişilər Azərbaycan-Mərakeş arasındakı görüş isə 2-2, yəni bərabərə başa çatdı. Ağırlıq qaldırma 67 kiloqramda bir idmançımız mübarizəni dayandırdı. Handbol görüşləri də keçirildi. Kişilər arasında İran-Azərbaycan üz-üzə gəldi. 42-20 nəticə qeydə alındı. Atletika uzunluğa tullanmada isə çox təəssüf ki, Nazim Babayev mübarizəni dayandırmış oldu. Əziz dostlar, bu dünən keçirilən oyunlar barəsində günün yekunu idi. Əlbəttə ki, günün anonsunu da birazdan diqqətinizə çatdıracağıq. Lakin studiyamızın qonaqları öz təqdimatlarını gözləyir. İstərdim bugün studiyamızda kimlərlə həmsöhbət olacaq, qonaqlarımıza diqqətinizə çatdıraq. Nurlana Məmmədzadə, Azərbaycan Gimnastika Federasiyasının baş katibi. Nurlana xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Digər qonağımız isə Kənan Mustafayevdir. Ağır Atletika Federasiyasının texniki komitəsinin sədri Kənan müəllim. Xoş gəlmişsiniz. Sizi də studiyamızda görmək, elişimizdə görmək xoşdur və əziz dostlar, qonaqlarımızla söhbətimizi davam etdirəcəyik. Hazırda isə bizim Konya'ya bağlantımız var. Çünki bizi hazırda Konya'da Elşən Məmmədov gözləyir. Report İnformasiya Agentliyinin İdman Şöbəsinin redaktoru bizimlə bağlantıda olmalıdır. Elşən müəllimlə söhbət edək. Bağlantımız alınacaqsa Elşən müəllimlə ətraflı söhbət edəcəyik. Konya'da baş verən ən son xəbərləri elə Elşən müəllimlə öyrənəcəyik. Elşən müəllim, salam, xoş gördük sizi. Salam, xoş gördük. Bütün qonaqları salamlayıram. Konya'dan salamlar. Biz də sizi salamlayırıq və diqqətlə sizdən gələcək xəbərləri eşidirik. Siz həm də jurnalist kimi ölkəmizi təmsil edirsiniz və düşünürəm ki, bir jurnalist kimi sizin baxışınız, fikirləriniz maraqlıdır. Təşkilatı işlər olsun, ümumiyyətlə 5-ci İslam Həmrəylik oyunlarının gedişatı olsun. Sizə necə təsir göstərdi? Bəli, biz burada təbii ki, Azərbaycan özü böyük nümayəndə heyətinə təmsil olunur. Bilirsiniz ki, Türkiyədən, ev sahibi qardaş Türkiyədən sonra ikinci böyük nümayəndə heyətiyik. Və o cümlədən də jurnalistlər də böyük heyətlə təmsil olunurlar. Bizim bütün yəni daha məhsuldar, daha keyfiyyətli işləməyimiz üçün burada bütün Gənclər və İdman Nazirliyi, eləcə də Yerli Təşkilat Komitəsi tərəfindən lazımi şərait yaradılar. Biz hər gün
Yani müxtəlif Azərbaycan idmançılarının iştirakı ilə keçirilən demək olar ki, bütün yarışlara yollanırıq. Onları yəni bölüşərək, yəni elə edirik ki, hər bir yarışda bizim jurnalistimiz olsun, o cümlədən fotoqrafımız, kameramanımız. Yəni onlar da öz qrupumuz vasitəsilə, yəni bir WhatsApp qrupumuz vasitəsilə bütün məlumatları, yəni məlumat mübadiləsi aparır və ondan sonra da ictimaiyyətə çatdırırıq. Yəni demək olar ki, işimiz belə çevik, operativ, yəni hər şey qaydasındadır. Heç bir problem yoxdur. Buna görə də bütün bizə yaradılan şəraiti görə də həm yerli təşkilat komitəsinə, həm də Gənclər və İdman Nazirliyindən Milli Olimpiya Komitəsinə təşəkkürümüzü bildirmək istərdik. Eşəmən, ümumiyyətlə, medianın marağı necədir 5-ci İslam Həmrəyliyi oyunlarına? Siz iştirak edirsiniz, Azərbaycandan böyük bir nümayəndə heyəti qoşulub, əlbəttə ki, jurnalistlər də bu mötəbər yarışı operativ şəkildə işıqlandırmağa çalışır. Ümumilikdə medianın ümumiyyətlə marağı sizi qane edirmi? Ümumilikdə medianı, bilirsiniz, burada bizim kimi də ən böyük demək olar ki, media nümayəndə heyəti bizdədir, Azərbaycandadır və digər ölkələr də var. Məsələn, İrandan biz burada tez-tez çoxlu jurnalist görürük. Təbii ki, Türkiyədən yerli jurnalistlər xeyli maraq göstərirlər və Afrika ölkələrindən də xeyli jurnalistlər qarşılaşıb burada. Demək olmaz ki, yəni yüksək səviyyədə maraq var burada. Bu da indi hardasa müəyyən başa düşmək olar, müəyyən səbəblərlə əlaqələndirmək olar bunu da. Amma ümumilikdə maraq demək olar ki, yəni qənaətbəxş saymaq olar burada, yəni digər ölkələrin marağına. Çünki hərə yəni öz idmançılarının, yəni nəticə verən idmançılarının çıxışlarını işıqlandırmağa çalışır. Bu baxımdan da yəni bəzi idman zallarında görürsən ki, ümumiyyətlə jurnalist yox səviyyəsindədir. Bəzilərində isə xeyli jurnalistlə rastlaşmaq olur. Yəni bilirsiniz, yarış yaddan çıxarmayaq ki, Konya şəhərində keçirilir və bu Türkiyənin əsas bir nömrəli şəhəri deyil, İstanbul deyil bu. Yəni paytaxt Ankara'da deyil. O sadəcə Konya'dır və Konya düz İslam mədəniyyətini özündə əks etdirən şəhər kimi dəyərləndirmək olar Konyanı. Amma yenə də bilirsiniz, bu əsas şəhər sayılmır İstanbulda. Ona görə də hardasa jurnalistlərin də bu dərəcədə laf yüksək səviyyədə maraq göstərməməsinin də hardasa anlayışla qarşılamaq olar. Eşəməlim, tədbir çərçivəsində, yarış çərçivəsində müxtəlif tədbirlər keçirilir. Müxtəlif dövlətlər ölkələrini təbliğ etmək üçün müəyyən işlər görürlər və bunlardan biri də Azərbaycan gününün təşkil olunması idi və siz də bir jurnalist kimi, media nümayəndəsi kimi bu tədbirdə iştirak etdiniz və ümumiyyətlə orada keçirilən, təşkil olunan tədbirlər haqqında istərdim məlumat verəsiniz. Necə təşkil olunur, Azərbaycanın təbliğatı işi necə həyata keçirilir? Burada Azərbaycana doğrudan da bir həqiqətən biz hər addım başı, hər addımımızda, hər hara gediriksə yerli sakinlərdən, yerli idman funksionerlərindən, yerli azarkeşlərdən böyük bir qardaş münasibəti görürük. Yəni böyük bir diqqətlə yanaşırlar Azərbaycana, böyük bir məhəbbətlə yanaşırlar bizim xalqımıza, Azərbaycan dövlətinə və bu baxımdan da biz bunu bir əyani təzahüründə Azərbaycan günündə gördük. Sırağı gün biz Azərbaycan günündə iştirak etdik. Orada nəinki bizim idman rəsmlərimiz, hətta yəni digər idmanla digər ölkələrin də nümayəndələri iştirak edirdilər. Təbii ki, ən böyük diqqət qardaş Türkiyədən idi. Türkiyənin idman naziri iştirak edildi, cənab Kasapoğlu və o çıxış etdi. Azərbaycanın ilk dəfə daha öncə Azərbaycanın bu oyunları yüksək səviyyədə təşkil etdiyini xatırlatdı və bildirdi ki, yəni Türkiyədə çalışır ki, bu oyunlar yəni səviyyəcə yüksək olsun və bunun üçün əllərindən gələni edirlər. Eyni zamanda dünən yerli təşkilatçılar media nümayəndələri üçün bir gəzinti təşkil etdilər, bir şəhər turu təşkil etdilər. Burada qədim daha
yani Konya'nın kadim yaşayış meskeni olan Sile şehrine Turtaş ilettiler ve biz orada yani orada olan tarihi abidelerle tanış olduğu yani müəyyən əraziləri gəzdi və sonra da bizim üçün bir belə deyək bir ziyafət kimi bir təşkil etdilər və biz orada iştirak elədik. Yəni ümumi götürəndə yəni bizə maraq diqqət böyükdür burada. Yəni hər yerdə məsələn dünən elə biz şəhər mərkəzində qədim bir çarşıda olduğumuz vaxtı orada Mehter Marşı'nı izlemeye gelmişti orada da ve o hemen vaktinde yerli cemaat, yerli insanlar bize büyük marağını dikkat gösterirdiler. Elbette yani ki. Bize teşkilatçılar tarafından siz formalar verilir, giyim formaları verilir ve bizim onun arkasında Azerbaycan'ın adı sonra bayrağı ekilmiş formalardı ve onu gören kimi hamı maraqlanır, şekil çektirmeye yakınlaşıp bir soruşma, bizimle bir maraqlanma. Yani bu cür böyük dikkat hissedir, böyük sevgi hissedir hatta diyelim. Eşəməm, təşəkkürümüzü bildiririk və əlbəttə ki, qardaş ölkədə təşkil olunur bu yarışlar. Bu baxımdan da bu cür isti münasibət təbiidir və sizə uğurlar arzu edirik, işlərinizdə uğurlar arzu edirik və elə jurnalistlərdən də, sizlərdən də xoş xəbərlər eşitmək arzusu ilə sizinlə sağollaşırıq. Çox sağ olun. Çox sağ olun. Sizlər isə də yayınımızda uğurlar arzu edirik. Çox sağ olun. Bu ilki maraq göstərirsiniz. İslamiyyədə böyük diqqət göstərirsiniz. Təşəkkür edirik Yeşən Məlim. Əziz dostlar, diqqətinizə çatdıraq ki, Yeşən Məmmədov Report İnformasiya Agentliyinin İdman Şöbəsinin redaktoru bizimlə canlı bağlantıda idi və Konya'da baş verən ən son xəbərləri də ondan öyrənmiş olduq. Nurlan xanım, sizi təbrik edirik. Çox gözəl nəticələr əldə etdi idmançılarımız. Artıq qızıl medalımız var gimnastika idman növündə və düşünürəm ki, elə sizin də idmançılarımızı təbrik etmək imkanı sizə də yaradırıq və fikirləriniz maraqlı olardı, təəssüratlarınız maraqlı olardı. Buyurun. Çox sağ olun təbriklərinizə görə. Ümumiyyətlə, bugünə kimi İslam Həmrəli oyunlarında Azərbaycan komandasında bütün medal qazanmış bütün idmançılarımızı təbrik edirəm. Və onu qeyd edə bilərəm ki, kişi idman gimnastikası üzrə yarışlarımız artıq 11 avqust tarixində sona çatdı. Və biz bu yarışları 4 medalla başa vurduq. Burada İvan Tixonov, bizim təmsilçimiz, 3 medala sahibləndi. Deməli, o dayaqlı tullanmada qızıl medal qazandı. Daha sonra isə çox növçülükdə təsnifat yarışlarının nəticələrinə əsasən çox növçülükdə deməli o gümüş medal qazandı. Daha sonra isə yarışların kişi idman gimnastikası üzrə yarışların sonuncu günü, sonuncu finalda turnikdə bürüc medala sahibləndi. Daha bir idmançımız isə deməli Nikita Simonov, o isə halqalarda ikinci yerə layiq görüldü. Və onu qeyd edə bilərəm ki, kişi idman gimnastlarımız yarışlarını bitirsə də, hazırda onlar Avropa çempionatına hazırlaşırlar və onlar elə Konya şəhərindən birbaşa Almaniyanın München şəhərinə yollanacaqlar bir neçə gündən sonra və orada da Avropa çempionatına qatılacaqlar və bunlar bizim böyük yaş kateqoriyasına aid olan idmançılarımızdır. Bugün isə Azərbaycanda gənc idmançılarımız, onlar yoxlama məşqlərini keçirdilər və onlar da Bakıdan München şəhərdə yollanacaqlar həmin Avropa çempionatında ölkəmizi təmsil etmək üçün. Əslində, iki möhtəbər tədbirin təqvimi eyni dövrə düşür. Bu baxımdan da düşünürəm ki, gimnastlarımızın fəaliyyəti, gimnastlarımızın çıxışı təqdirə layiqdir. Çünki hər iki
mütəbər tədbirdə də ölkəmizi təmsil edirsiniz və bütün iştirakçılarımıza uğurlar arzu edirik və nəticələr haqqında da ətraflı məlumatları öyrəndik. Elə sizdən də eşitmək istərdik. Çünki hazırda da bilirəm ki, gimnastlarımızın bəziləri mübarizəyə qoşulublar. Ümid edirik ki, yaxşı nəticələri də elə yayımımız əsnasında tamaşaçılarımızın diqqətinə çatdırmaq imkanı əldə edəcəyik. Kənan müəllim, sizi də təbrik edirəm. Çünki ağır atletika idman növündə də artıq medalımız var və yaxşı nəticələr var. Bu baxımdan düşünürəm ki, sizin də fikirləriniz maraqlı olardı. Sizi hamını salamlayıram. Konya şəhərində keçirilən 5-ci İslam Həmrəli oyunlarında ağır atletika komandası da 10 idmançı ilə təmsil olunur. Bu 10 idmançının 3-ü qadın, 7-si kişi idmançılarımızdır. Artıq 3 idmançımız mübarizəni dayandırıb, lakin bu 3 idmançıdan Nazilə İsmailova birinc hər iki hərəkətdə təkanla qaldırmada, birdən qaldırmada və cəmdə birinc medal qazanıb. O biri 2 idmançımız biri 6-cı yerlə, biri 4-cü yerlə kifayətlənib, medal qazanma şansları olsa da əldən buraxıblar. Lakin bugün körpüzü üzərinə çıxan 2 idmançımız var. Paşa İbrahimli 73 kg çəki dərəcəsində və 81 kg çəki dərəcəsində Fuqan Əliyev körpücü üzərində mübarizəyə başlayacaq. Ümid bəsləyirik, şansları var idmançılarımızın. Yəni, ağır atletika yarışlarında növbəti günlərdə də, yəni ayın 14 avqustda da, 15 avqustda da körpücü üzərinə çıxacaq idmançılarımız hələ var. İki qadın idmançımız Mom Anastasiya ilə Abbasova Elnarə 14 avqust körpüsü üzərində mübarizəyə başlayacaq. Dadaş Bəyli ilə Əli Şükürlü isə 15 avqust mübarizəyə başlayacaqlar. Bütün idmançılarımıza uğurlar arzulayıram. Əlbəttə ki, qarşıda hələ yarışlar, görüşlər keçiriləcək və düşünürəm ki, medal sayına da bu öz müsbət təsirini göstərəcək. Əziz dostlar, hazırda isə bir çox idman növlərində əldə etdiyimiz uğurları özündə əks etdirən maraqlı bir sujetimiz var. İzləyək. İdman gimnastikası üzrə yarışlarda da mübarizə davam edir. İvan Tixanov dayaqlı tullama yarışında fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. O, eyni zamanda turniklə hərəkətlərdə bürünç medal qazanıb. Digər təmsilçimiz Nikita Simonov isə halqalarla hərəkətlərdə gümüş mükafata yiyələnib. Beləliklə, idman gimnastlarımızın qazandığı medalların sayı 4-ə çatıb. Daha əvvəl İvan Tixanov çoxnöçülü mübarizəsində ikinci nəticə göstərmişdi. 3 təkanla tullanma turnirində Yekaterina Sariyeva mükafatçılar sırasına daxil olub. 26 yaşlı idmançımız 14,12 metr nəticə ilə gümüş medala yiyələnib. Xatırladaq ki, Sariyeva 2013-cü ildə İslam Əmrəliyi oyunlarının qalibi olmuş, 4 il sonra Bakıda keçirilən turnirdə isə qızıl medal qazanmışdı. Qadın taekvondoçularımızdan Minayə Əkbərova final görüşünə çıxıb. 46 kilogramda yarışan idmançımız Mərakeşli rəqibini uduzaraq ölkəmizin hesabına daha bir gümüş medal əlavə edib. Digər taekvondoçularımız Talis Süleymanov və Milad BG Herçeqani isə olimpiadanı medalsız başa vurublar. Qeyd edək ki, taekvondo turnirinin ilk günündə idmançılarımız bir qızıl, bir gümüş və bir bürünc medal əldə etmişdilər. İdmançılarımızın uğurlarını əks etdirən sujetimizi izlədik. Nurlan xanım, yenə yarışlar keçirilir, davam edir və gimnastlarımız mübarizəyə qoşulacaqlar. Və düşünürəm ki, növbəti yarışlar haqqında da məlumatları tamaşaçılarımızın diqqətinə çatdıra bilərik. Hansı yarışlar, hansı görüşlər keçiriləcək və hansı gimnastikanın hansı növündə ölkəmiz təmsil olunacaq? Ümumilikdə biz 4 gimnastika növündə təmsil olunuruq. Kişi idman gimnastları artıq qeyd etdiyimiz kimi mübarizələrini artıq bitiriblər. Bugün isə aerobika gimnastikası üzrə təmsilçilərimiz və bədii gimnastika üzrə təmsilçilərimiz yarışlara qatılırlar. Artıq aerobika gimnastlarının yarışları başlanılıb, təsnifat yarışları bir neçə kateqoriyada artıq təsnifat yarışları bitib. Onu qeyd edim ki, burada bizi 3 idmançımız Vladimir Dalmatov, Mədinə Mustafayeva və Xoşqədəm Quliyeva təmsil edirlər. Fərdi kişilər arasında fərdi yarışlarda artıq Vladimir Dalmatov təsnifat yarışında birinci nəticədən göstərdiyi nəticədən deməli final mərhələsini adlayıb və Mədinə Mustafayeva da qadınlar arasında fərdi proqramda ikinci yerdən final mərhələsinə vəsiqə qazanıb. Hazırda isə üçlüklər arasında mübarizə gedir və bugün aerobika gimnastları
təsnifat yarışlarının onlarda sona çatacaq və təsnifatın nəticələrinə görə komanda hesabında mükafatlandırma keçiriləcək və təsnifatın nəticələrinə əsasən sabah final mərhələləri keçiriləcək. Bundan başqa bizim bədii gimnastlarımız bugün Bakı vaxtı ilə saat 3-də onların yarışları artıq başlanılır. Burada həm fərdi gimnastlarımız, həm də qrup hərəkətləri komandamız iştirak edəcək. Fərdi gimnastlardan deməli Zöhrə Ağamirova, Tokyo Olimpiya oyunlarının iştirakçısı, daha sonra Universiadanın 2 qat gümüş mükafatçısı, ötən İslam Həmrəliyi oyunlarının, Bakıda keçirilən İslam Həmrəliyi oyunlarında nəticə göstərmiş, mükafata layiq görülmüş Zöhrə Ağamirova. Daha sonra isə İlona Zeynalova. Onu da qeyd edim ki, İlona Zeynalova bizdə deməli 2020-ci ildə Avropa çempionatında komanda hesabında mükafatçılar sırasında yer alıb və daha gənc idmançımız Alina da mübarizəyə qoşulacaq və bədii gimnastlarda fərdi gimnastlar komanda hesabında və ayrı-ayrı alətlər üzrə deməli yarışlarda qüvvələrini sınayacaqlar. Qrup hərəkətləri komandaları isə çox növçülükdə və ayrı-ayrı alətlər üzrə finallarda. Daha sonra bir növümüzdə qadın idman gimnastikası. Onu da qeyd edim ki, qadın idman gimnastlarımız hazırda Almaniyanın Mühün şəhərində keçirilən Avropa çempionatındadırlar. Onlar böyüklər proqramında çıxış edən idmançılarımız isə birbaşa Mühündən İslam Həmrəliyi oyunlarında iştirak etmək üçün Konya şəhərinə gələcəklər. Və düzdür, İslam Həmrəliyi oyunlarında iştirakçılara aid olmasa da dünənləri sevindirici xəbər Mühün şəhərindən daxil oldu. Deməli, gənclər arasında bizim təmsilçimiz Nazənin Teymurova final mərhələsini adladı. Final mərhələsinə vəsiqə qazandı və həmin final mərhələsi sabah baş tutacaq. Və deyim ki, bu gənclər arasında, bilirsiniz ki, qadın idman gimnastikası ölkəmizdə 2013-cü ilin sonundan etibarən inkişaf etdirilməyə başlayıb. Lakin sevindirici haldır ki, bizim gənc gimnastımız, ümumiyyətlə gənclər yaş kateqoriyasında bu növ üzrə qadın idman gimnastikasında biz ilk dəfədir ki, final mərhələsinə idmançımız yüksəlib və ümumiyyətlə Nazənin Teymurova qadın idman gimnastikasının tarixində ilk azərbaycanlı gimnastı ki, finalda çıxış edəcək. Əslində dediyiniz fikirlərdən o nəticə çıxarmaq olar ki, medallarımızın sayı artacaq və hər birimizdə bunu gözləyirik və sadəcə deyə bilərik ki, qələbə bizə, idmançılarımıza yaraşır. Əziz dostlar, canlı yayımız davam edir və Kənan müəllim, istərdim İslamiyyada olan bəzi yeniliklərlə bağlı, xüsusən ağırlıq qaldırma idman növü ilə bağlı yeniliklər də tamaşaçılarımızın diqqətinə çatdıraq. Ağırlıq qaldırma növü üzrə medal təqdimatında yeniliklər edilib. 5-ci İslam Həmrəlik oyunlarında medal təqdim etmək qaydasında dəyişikliklər var. Hər bir çəki dərəcəsində birdən və təkanla hərəkətlər üzrə də qazanılan kiçik medallar ümumi sıralamada nəzərə alınmağa başlayacaq. Əvvəllər medallar yalnız 2 hərəkətin cəmində göstərilmiş nəticəyə əsasən verilirdi. Kənan müəllim, bunu necə izah edərdiniz? Yəni, hansı dəyişikliklər edilib sizdən ətraflı öyrənək? Bildiyimiz kimi ağır atletika idman növündə müasir yay olimpiya oyunlarında bir medalla idmançını təltif edirlər. Evet. Yəni bu bir medal iki hərəkətin cəminin toplanışına görə, idmançının topladığı cəmə görə olan medallardır. Amma dünya Avropa çempionatlarında idmançılar hər qaldırdığı hər klassik hərəkətə görə medalla təltif olunurlar. Yəni birdən qaldırmada
idmançı qaldırdığı nəticədə üçüncü yer bir Şamil görünürsə ya birə görünürsə həmin medal təkanla qaldırmadan belə həmin idmançı sıfır nəticə alardısa da yəni o birdən qaldırmanın medalı idmançıya təltif olunur. Yəni cəm lakin isə indi bu İslamiyada bu İslam Həmrəliyi oyunlarında Konya şəhərində təsnifatda dəyişikliklər oldu. Yəni bu oyunlarda dünya və Avropa çempionatlarındakı kimi medallar idmançılara tərtib olunur. Yəni bildiyimiz kimi Nazilə İsmayılova 3 bürünç medal qazandı. 3 bürünç, yəni birdən qaldırma hərəkətinə görə təkanla qaldırma və cəm. Bildiyimiz kimi cəm hərəkətinin toplanılan nəticəyə görə də him səslənilir. Yəni idmançının böyük medal sayılır cəmdə totalın hər iki hərəkətinin hesablanmasına görə. Əslində bu dəyişikliklər də düşünürəm ki, elə idmançıların nəticəsinə də müsbət təsir göstərəcək. Bəli, yəni, idmançıların yüksək nəticə göstərməsində, yəni həvəsləndirici hal kimidir ki, yəni birdən qaldırmada nəticə göstərməyən idmançı, yəni yeri yazı 4-cü yerə çıxan idmançı, yəni bizdə təkanla qaldırma yarışının nəticəsini EQ-nu əldə edir. Yəni bizim ağır atletlər bildiyimiz kimi təkanla qaldırmada güclüdürlər. Yəni şans verir idmançıya ki, təkanla qaldırmada daha da yüksək nəticə göstərsin. Yəni həvəsləndirici hal kimi qeydə alınsın. Və biz də ümid edirik ki, bu bizim idmançılara xüsusi bir təkan olacaq və növbəti günlərdə də biz medal sayımızı ağırlıq qaldırma idman növündə də artıra biləcəyik. Əziz dostlar, canlı yayımız davam edəcək. Hazırda isə reklamları izləmə zamanıdır. Gündəlik 13 manatla nə edə bilərsiniz? Bəlkə ailənizin bütün istəklərini qarşılaya bilməzsiniz. Amma ailənizin bir ömür rahat yaşayacağı mənzilə sahib ola bilərsiniz. Necə? Aylıq 381 manatdan başlayan ödənişlə Günəşli Apartments layihəsində tam təmirli və çıxarışlı 2 otaqlı studiya mənzilə sahib ola bilərsiniz. Üstəlik arayışsız və zaminsiz şəxsiyyət vəsiqəsi ilə ilkin ödəniş 9870 manat. Geniş yaşıl həyətli, avtodayanacaqlı bu kompleksdə rahatlığınız üçün hər şeyi düşünmüşük. Xəzər İnşaat, ətraflı Ulduz 6363. Pribaltika mağazaları şəbəkəsindən hər həftə yenilənən, bol çeşidli və yalnız bu mağazalarda tapa biləcəyiniz Avropa keyfiyyətli ərzaq məhsulları ilə Pribaltika mağazaları şəhərin 5 fərqli ünvanında 24 saat xidmətinizdədir. Geniş çeşiddə ət, balıq və süd məhsulları, şirniyyatlar, dondurmalar, içkilər, bir sözlə, yüksək keyfiyyətli hər növ ərzaq məhsulları bu mağazalarda. Əlaqə telefonu 050-511-6000. Davam edir əziz dostlar, qonaqlarımızla birlikdə 5-ci İslam Həmrəylik oyunlarını müzakirə edirik və əldə olunan nəticələri müzakirə edirik və qeyd edək ki, dünən Azərbaycan idmançıları aktivinə 2 qızıl medal da yazdırmış oldular və güləş idman növündə ölkəmizi təmsil edən Rafiq Hüseynov və İldəniz Əzizli hər birimizi sevindirdi və növbəti qızıl medallarını qazandılar idmançılarımız və onların görüşünü özündə əks etdirən sujetimiz hazırda izləyək. İslam Həmrəliyi oyunlarının 8-ci günündə Yunan-Roma güləşçilərimiz mübarizəyə qoşulublar. 55 kilogramda çıxış edən Eldəniz Əzizli final qarşılaşmasında Özbəkistanlı Casurbek Ortikbayev ilə üzə gəlib. İdmançımız rəqibinə 11 hesabı ilə qalib gələrək yarışın qızıl medalına sahib çıxıb. Yunan-Roma güləş tarixində
İki dəfə dünya çempionu yeganə idmançı olan Fərd Mansurovdur. Mən, Həsən, Rövşən Bayramov və Rafiq Hüseyin, Rəsul Çınayev hərəmiz bir dəfə dünya çempionu olmuşuq. Mənim niyyətim inşallah yəni Fərd Mansurovun qırdığı rekord təcəllüb və üçüncü dəfə dünya çempionu olmaqdır. Digər güləşçimiz Rafiq Hüseynov da bütün rəqiblərini məğlub edərək fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. İdmançımız final qarşılaşmasında Qazaxıstanlı rəqibindən 3-0 hesabı ilə geridə olsa da dönüş etməyi bacarıb. Rafiq Hüseynov yekunda 6-3 hesabı ilə qalib gəlib. Bu, güləşçilərimizin 5-ci İslam oyunlarında qazandığı 6-cı qızıl medal olub. Mükafatlanma mərasimində idmançılara medalları Gənclər və İdman Naziri Fərid Qayıbov təqdim edib. Birinci dəfədir biz belə kütlə azərkeşlə qarşılaşırıq. Bunların səsi mənə əlavə stimul, enerji verirdi. Çox sağ olsunlar. Zirvənin marağı ondadır ki, həmişə o zirvədə qala bilmirsən. Bəzən o zirvə üçün can atırsan, həsədlə digərlərinə baxıb, baxıllıq edib istəyirsən o zirvəyə qalxmaq. Bu baxımdan yəni idmanda heç kim daimi deyil, məğlub olmayan yoxdur. Mən də çalışacağam. Əlbəttə, indi həkimlərin məsləhətinə baxacaq. Əgər optimal vəziyyət hazır olsam, optimal vəziyyətini toparlasam, dünya çempionatına çıxış edəcəm. 72 kilogram çəkidə ölkəmizi təmsil edən Ülvi Qənizadə də finala yüksəlib. Pəhlivanımızın İranlı Mahmud Rostami ilə qarşılaşması gərginliyi ilə diqqət çəkib. Nəticədə minimal fərqlə məğlub olan Qənizadə yarışı gümüş medalla bitirib. ...65 kilogramda mübarizə aparan qadın güləşçimiz Elis Manolova final görüşünə çıxıb. Təmsilçimiz həlledici qarşılaşmada Qazaxıstanlı Yelena Şaligin ilə bacarmayıb. Mübarizə 3-3 hesabı ilə yekunlaşsa da, sonuncu xal prinsipi ilə Qazaxıstanlı idmançı qalib gəlib. Beləliklə, Elis Manolova gümüş medalla kifayətlənib. Digər qadın güləşçimiz Elnura Məmmədova isə İslamiyadanı bürünç mükafatla tamamlayıb. Qalib olan bütün idmançılarımızı təbrik edirik. Rafiq Hüseynovu da dünya çempionatında görmək istəyirik. Çünki uğurlu idmançımızdır və onun da dünya çempionu olmağını və zədəsinin tez sağalıb yenidən məşqlərə qayıtmasını və yenidən dünya çempionatında ölkəmizi layiqli şəkildə təmsil etməsini də xüsusi arzu edirik. Və əziz dostlar, günün anonsuna da nəzər salaq. Çünki bugün də idmançılarımız mübarizəni davam etdirirlər. Hansı idman növlərində çıxış edəcəklər anonsumuzu təqdim edək. Yunan-Roma güləşində 77 kilogramda ölkəmizi Sənan Süleymanov təmsil edir. Hazırda o mübarizəsini davam etdirir. Verilişimizin getdiyi saatlarda mübarizəyə qoşulan idmançılarımız var. Onların adlarını diqqətinizə çatdıraq. Yunan-Roma güləşində 87 kilogramda Məhəmməd Əhmədəliyev ölkəmizi təmsil edir və onun da hazırda görüşü gedir. Digər bir Yunan-Roma güləşimiz isə 130 kilogramda Sabah Şəriəti ölkəmizi təmsil edir. Qadın güləşçimiz 57 kilogramda Jalə Əliyeva hazırda mübarizəsini davam etdirir. Ağırlıq qaldırma idman növündə də hazırda idmançımız mübarizəsini davam etdirəcək. Saat 13:00-da Füqan Əliyevin mübarizəsi olacaq. Həndbol qadınların görüşü isə Azərbaycan-Özbəkistan arasında saat 14:00-da baş tutacaq. Parovçuluqda Azadə Abdullayeva çıxış edəcək. Saat 15:00-da onun görüşünü də izləyə bilərsiniz. Bədii gimnastikada da mübarizəyə qoşulan idmançımız var. Zöhrə Ağamirova mübarizəyə qoşulacaq. Saat 15:00-da onun mübarizəsini izləyə bilərsiniz. Bədii gimnastikada İlona Zeynalova da saat 15:00-da mübarizəsini davam etdirəcək. Bədii gimnastikada ölkəmizi təmsil edən digər bir gimnastımız isə Alina Gözəlovadır. Onun görüşü də 15:00-da baş tutacaq. Voleybol kişilər arasında keçirilən millilərin görüşü Azərbaycan-Mərakeş arasında saat 17:00-da baş tutacaq. Basketbol Maliyyə-Azərbaycan görüşü isə saat 17:20-də baş tutacaq. Basketbol Azərbaycan-Türkiyə görüşü isə saat 22:00-da baş tutacaq. Odur ki, günün anonsuna əziz dostları izlədiniz və idmançılarımıza mənəvi dəstək ola bilərik. İdman TV vasitəsilə yarışlar canlı olaraq təqdim olunur və əziz dostlar, bu yarışları izləyə bilərsiniz. İdmançılarımızın düşünürəm ki, sizin müsbət dualarınıza, fikirlərinizə ehtiyacları var. Xoş sözə, xoş fikirlərə Nurlan xanım hər zaman idmançıların mənəvi ehtiyacı olur və bu vaxt
bu baxımdan da düşünürəm ki, elə Azərbaycan nümayəndə heyətinin geniş olması, Gənclər və İdman Nazirliyinin nümayəndə heyətinə rəhbərlik etməsi Azərbaycan idmançılarına göstərilən bu diqqətin bir təzahürüdür və hər görüş öncəsi də mütləq bizim nümayəndə heyəti idmançılara dəstək olurlar. Və bu baxımdan, ümumiyyətlə, yarışların gedişatını necə dəyərləndirərdiniz? Bu mənəvi dəstək baxımından, qardaş ölkədə keçirilməsi baxımından yarışların? Təbii ki, idmançılarımıza dövlət tərəfindən göstərilən bu yüksək qayğı nəticəsində bizim idmançılarımız bugün həm İslam həmrəliyi oyunlarında, həm müxtəlif Avropa çempionatlarında, dünya çempionatlarında yüksək nəticələr göstərirlər və elə ölkə başçısı Cənab İlham Əliyevin və ölkəmizin birinci vitse prezidenti, Azərbaycan Gimnastika Federasiyasının prezidenti Mehriban xanım Əliyevanın deməli Konya şəhərində idmançı baş tutan görüşü onlara böyük dayaqdır və daha sonra deməli Azərbaycan günləri keçirildi bu günlərdə və bu da idmançılarımız üçün və orada müxtəlif deməli idman bizim mədəniyyətimizin orada əks olunması, qardaş Türkiyədə və təbii ki bütün bunlar bizim idmançılarımıza güc verir, stimul verir ki, onlar uzun müddət hazırlaşdıqları yarışda məşq etdiklərini yarış meydanında layiqincə nümayiş etdirə bilsinlər. Və deməli Gənclər və İdman Nazirliyi tərəfindən deməli idmançılarımıza göstərilən diqqət hər bir medalçının atletlər kəndinə dönüşü böyük bir bayramla qarşılanması və Gənclər və İdman Naziri Fərid Qayıbovun nümayəndə heyətinə başçılıq etməsi təbii ki bütün bunlar idmançılarımıza göstərilən qayğının nəticəsidir və biz inanırıq ki, bizim idmançılarımız bu qayğıdan, bu ümumiyyətlə Azərbaycanda idmanın inkişafı üçün yaradılan şəraitdən bəhrələnərək bütün qarşıdakı bütün yarışlarda ölkəmizi layiqincə təmsil edəcəklər. Sizin də vurğuladığınız kimi, dünən Azərbaycan günləri təşkil olundu 5-ci İslam Həmrəyliyi oyunları çərçivəsində və qeyd edək ki, bu tədbirdə də bir çox ölkəni təmsil edən səfirliklərin nümayəndələri, Türkiyənin Gənclər və İdman Naziri iştirak etdilər və Azərbaycan mədəniyyətini özündə əks etdirən çox maraqlı nümunələr təqdim olundu və elə bu tədbirlə əlaqədar Gənclər və İdman Naziri Fərid Qayıbovun da müsahibəsi oldu, jurnalistlərlə görüşdü və həmin müsahibəni eləcə də maraqlı mövzuna əhatə edən hazırda sujetimiz var, izləyək. Konya'da Atletlər kəndində Azərbaycan günü təşkil olunub. Mərasimdə Gənclər və İdman Naziri Fərid Qayıbov, Türkiyənin Gənclər və İdman Naziri Mehmet Kasapoğlu, Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadə, komitənin baş katibi Azər Əliyev, idmançılar və könüllülər iştirak ediblər. Tədbirdə çıxış edən Milli Olimpiya Komitəsinin baş katibi Azər Əliyev, 4-cü İslam Həmrəyliyi oyunlarının 2017-ci ildə Bakıda keçirildiyini xatırladıb. Baş katib bildirib ki, Azərbaycan Konya'dakı yarışlara böyük heyətlə qatılıb. Komandamızda Olimpiya, Dünya və Avropa şempionlarının olduğunu qeyd edən baş katib, idmançılarımızın hər birinin əzmlə mübarizə apardığını deyib. Azər Əliyev yarışların yüksək səviyyədə təşkilinə və qonaqpərvərliyə görə Türkiyəli həmkarlara minnətdarlığını bildirib. Mən hamınızı təbrik edirəm artıq qazandığımız medallarla. Təbii ki, hər bir idmançımız çalışır, medallar qazansın. Biz bilirdik ki, bəzi idmançılarımız üçün, bəzi idman növlərdə medal şansları o qədər yüksək deyil. Amma biz yenə də onlar gəldilər bura və onlar da medal qazanmasalar bilə, finallara çıxmasalar bilə, onlar da çox güclü mübarizə apardılar. Mən onları da təbrik edirəm, hamımızı təbrik edirəm. Salı gecəsi, mühtəşəm bir açılış oldu. Hep birlikdə o həyəcanı yaşadık, o mutluluğu paylaşdık. Ve müsabakalarda bir yandan devam etmeye başladı ve her iki ülke de gayet başarılı şekilde devam ediyorlar. Ben öncelikle hem Azerbaycan'a hem Türkiye milli takımına başarılar diliyorum. Merasim bədii hissəylə devam edip ifa olunan musiqilerimiz tedbir iştirakçıları tarafından büyük hərarətlə karşılanıp.
Kənan müəllim, 5-ci İslam Həmrəyliyi oyunlarının keçirildiyi ərəfədə bizim idmançılar digər bir möhtəbər yarışda da iştirak edirlər. Bu da yeniyetmələr arasında keçirilən Avropa çempionatıdır. Polşada təşkil olunur və çox yaxşı da nəticələr var. İstərdim elə bu yarışla da bağlı məlumat verəsiniz. Bəli, İslam Həmrəyliyi oyunları ilə paralel olaraq Polşanın Raşin şəhərində keçirilən 15-17 yaşa qədər yeniyetmələr arasında Avropa birinciliyi keçirilir. Bu yarışda 15 yaşa qədər olan idmançılar arasında qeyd edim ki, bu yarışda 36 ölkədən 331 idmançı iştirak edir. Bunların 160-ı qız, 171 oğlan idmançılardır. 61 kilogram çəki dərəcəsində çıxış edən idmançımız 15 yaşa qədər idmançılar arasında Turan Əliyev 99 kilogram birdən qaldırmaqla və 120 kilogram təkanla qaldırmaqla həm birdən qaldırma hərəkətində, həm təkanla, həm cəmdə yarışda birinci medala layiq görülmüşdür. Eyni çəki dərəcəsində çıxış edən, 61 kilogram çəki dərəcəsində çıxış edən, lakin 17 yaşa qədər olan idmançılar arasında isə Qasım İsmailov təkanla qaldırmada 132 kilogram nəticə ilə birinci medalı qazanmışdır. Təbrik edirik. Təbrik edirik idmançılar. Həm də yeniyetmə idmançılarımızdan bu cür gözəl nəticələr görmək adamı sevindirir. Çünki bu idmançılar bizim idmanımızın gələcəyidir. Bu baxımdan da bunu xüsusi vurğulamaq lazımdır və idmançımızı da Turan Əliyevi də təbrik edirik bu nəticə ilə əlaqədar. 5-ci İslam Həmrəyliyi oyunlarında isə görüşlər, əziz dostlar, davam edir və hər gün müxtəlif idman növləri üzrə idmançılar öz güclərini sınayırlar. Dünən və digər günlərdə Azərbaycan idmançıların barizəyə qoşuldular və kollektiv idman növlərində də görüşlər təşkil olundu. Sujetimizi izləyək. Qadın həndibolçulardan ibarət Azərbaycan millisi 5-ci İslam Həmrəyliyi oyunlarında uğurla çıxış edir. Yığmamız bir qrupundakı sonuncu maçında İran seçməsi ilə qarşılaşıb. Konya Səlcuqlu Bələdiyyəsi Beynəlxalq İdman Zalında keçirilən görüş komandamızın qələbəsi ilə yekunlaşıb. Maçın ilk hissəsində tamamilə təşəbbüsə yenilən həndibolçularımız 16-7 hesabla üstün olublar. İran komandası ikinci hissədə bir qədər fəallaşsa da, millimiz yekunda 26-17 hesabla qalib gəlib. Bu nəticədə yığmamız yarışların yarı finalına yüksəlib. Xatırladılar ki, qrup mərhələsinin ilk oyunu Kamerun seçməsi üzərində texniki qələbə qazanan komandamız ikinci qarşılaşmada Əfqanistan həndibolçularını məğlub etmişdi. Nurlan xanım, 2022-ci ilin ilk 6 ayı Azərbaycan gimnastikası üçün bir sıra mühüm hadisələrlə yadda qaldı. Olduqca əlamətdar beynəlxalq yarışlar ölkəmizdə keçirildi. Ümumiyyətlə, necə qiymətləndirirsiniz ilk yarım ili? Düşünürəm ki, Azərbaycan gimnastları üçün uğurlu oldu. Deməli, biz ilə beynəlxalq yarışların keçirilməsi ilə, ev sahibliyi etməsi ilə başladıq. Deməli, fevral ayından etibarən bizdə Bakıda 3 Dünya Kuboku, 3 Olimpiya növü üzrə Dünya Kuboku yarışları keçirildi. Bura batut gimnastikası, kişi və qadın idman gimnastikası və bədii gimnastika aiddir. Və bu 3 yarışın hər birində bizim idmançılarımız nəticələr göstərdilər. Medallar ölkəmizdə demək olar ki, qaldı. Və bura həm deməli batut gimnastikası, həm kişi və qadın idman gimnastikası, həm də bədii gimnastika aiddir. Bədii gimnastlara gəlincə isə hazırda Konya şəhərində bizi təmsil edən qrup hərəkətləri komandamız həm Bakıda keçirilən Dünya Kubokunda medala, qızıl medala sahibləndilər və Bakıda uğurla çıxışlarını, daha sonra isə deməli İsraildə Tel Aviv şəhərində davam etdirdilər Avropa çempionatında 3 bürünc medala layiq görüldülər. Daha sonra isə bu il ölkəmizdə daha bir mötəbər qeyri-olimpiya növü üzrə, akrobatika gimnastikası üzrə deməli dünya çempionatı və yaş qrupu yarışları baş tutdu və burada da həm bizim yetişən gənc nəslimiz, nəslin deməli nümayəndələri uğurla çıxış etdilər, mükafatçılar sırasına yüksəldilər, həm də akrobatika gimnastikasında bizdə Avropa çempionatında nailiyyətlər olmuşdu. Avropa çempionumuz var idi. Sadəcə Bakıda keçirilən 2022-ci ildə dünya çempionatında isə biz ilk dəfə
dəfə dünya çempionatının medallarını əldə etdik. Ona görə düşünürəm ki, bu 2022-ci ildə həm Bakıda keçirilən yarışlarda, həm də deməli, ölkəmizin hüdudlarından kənarda keçirilən yarışlarda bu il bizim təmsilçilərimiz üçün uğurlu il oldu. 6 ayımız yəni uğurludur. Və ümid edirik ki, 5-ci İslam Həmrəyliyi oyunlarında da keçiriləcək, növbəti günlər keçiriləcək, bütün yarışlarda elə gimnastlarımızın bu uğurlu nəticəni davam etdirəcəklər və xoş xəbərlərini eşitmiş olacaq. Əziz dostlar, digər idman növlərində də mübarizə davam edir, yarışlar, görüşlər keçirilir və voleybolçularımız da görüşlərini keçirdilər. Sujetimizi izləyək. Qadın voleybolçularımız İslam Həmrəyliyi oyunlarında 3-cü görüşə çıxıblar. Millimiz B qrupunun sonuncu qarşılaşmasında Kamerun seçməsi ilə üzə gəlib. Komandamız ilk setdə 29-31 hesabı ilə məğlub olsa da, sonradan təşəbbüsə yiyələnib. Digər hissələr voleybolçularımızın xeyrinə yekunlaşıb. 25-12, 25-8 və 28-26. Əlavə edək ki, qadın voleybolçularımız daha əvvəl Senegal və Əfqanistan yığmalarını 3-0 hesabı ilə məğlub etmişdilər. Qrupu 8 xalla lider tamamlayan millimiz, ən güclü 4 komanda sırasına daxil olub. Yarım finallar avqustun 14-ü keçiriləcək. Kənan Məm, Ağır Atletika Federasiyasında bir sıra mühüm dəyişikliklər oldu. Düşünürəm ki, bu da sizin işlərinizə öz təsirini göstərdi. Əlbəttə ki, bu sahənin inkişafı üçün, bu idman növünün inkişafı üçün yeni planlar hazırlanır, yeni strategiya müəyyən olunur. Ümumiyyətlə, hansı tədbirlər həyata keçirilir və görülən tədbirlər və planlar haqqında istərdim fikirlərinizi öyrənək? Bildiyimiz kimi, Ağır Atletika idmanında bir müddət durğunluq dövrü oldu. Federasiya rəhbərliyi fəaliyyət göstərmirdi. Yəni, bu idman növü üçün biraz çətin vaxtlar idi idmançılar üçün. Lakin sağ olsun təzə federasiyamızın rəhbərliyi, dövlətimiz yeni rəhbərliyi bu qısa müddət ərzində 3 yarış keçirdik. Azərbaycan Kuboku turnirlər və Milli Olimpiya Komitəsinin 30 ilində həsr olmuş Kubok yarışımızı keçirdik. Yəni, bu yarışların arasında seçmə yarışları da oldu ki, hazırda sonuncu yarışımızda İslam Həmrəyliyi oyunlarına seçmə yarışları oldu və bununla bərabər olaraq klublarımız, 20-yə yaxın klublar açılır. Şimal zonalarında bazalar tikilir, kütləviliyi artırılır, klubların fəaliyyəti və gələcəkdə bu klublar arasında yarışlar və kütləvinin artırılması üçün yarışlar nəzərdə tutulur. Kənan bəy, məsələn, hansı bölgələrdə klublar, yeni klublar açılır? Balakən, hansı rayonları, bölgələri əhatə etməyə çalışırsınız ilkin planda? Şimal zonalarında, Balakən zonasında hal-hazırda zalın açılışı oldu. Daşkəsən zonasında zallarımız açılır. Şəkidə hal-hazırda, bugünə kimi Şəki ağır atletika yarışlarına qoşulmurdu. Hal-hazırki yarışlarda, sonuncu yarışlarımızda Şəkidən də bazalar açılıb və məscidlər təyin olunub və Şəki sakinlərimiz, idmançılarımız da yarışlarda iştirak edir. Şimal zonalarında üstünlük verilir bazalarını açılmalı yarışlarında. Daha sonra da hər halda planda digər bölgələrimiz, zonalarımız var. Bu cür idman kompleksləri, idman məktəbləri açıldıqca yeni yetmələrin gənclərin də marağı artır və bu idman məktəblərində yetişən uşaqlar isə gələcəyin Azərbaycan çempionları da ölkəmizi mötəbər tədbirlərdə təmsil edən idmançılardır. Çünki qalib ölkənin idmançılarına da yalnız qələbə yaraşır. Kənan müəllimlə bölgəmizdə, bölgələrdə açılan idman məktəbləri haqqında danışdıq. Ağır atletika idman növündə artıq fəaliyyətlər başlayıb. Ümumiyyətlə, istərdim gimnastların bölgələrdən cəlb olunması, gimnastların seçilməsi işi necə həyata keçirir, bununla da bağlı məsələyə toxunaq. Ümumiyyətlə, bölgələrdə gimnastikanın inkişafı sizi qane edirmi və yaxud bu istiqamətdə hansı planları həyata keçirməyi düşünürsünüz? Hazırda, deməli, 26
bölgemizde gimnastika növləri inkişaf etdirilir. Bildiğiniz kimi hazırda ülkemizde bədii gimnastikaya maraq digər gimnastika növləri ilə müqayisədə daha çoxdur ve elə bölgələrimizdə də daha çox bədii gimnastika bölmələri fəaliyyət göstərir ve artıq deməli müxtəlif bölgələrimizdə marağın artması üçün həm yarışların təşkil, milli yarışların keçirilməsi ilə yanaşı müxtəlif ustad dərslərinin keçirilməsi, yığma komandalarımızın bölgələrdə nümunəvi çıxışların nümayiş etdirməsi də deməli kütləviliyin artırılmasına və bölgələrdə marağın artmasına istiqamətlənmiş işlərdən biridir. Və onu da qeyd edim ki, hazırda Azərbaycanda 9 gimnastika növü inkişaf etdirilir və ondan biri qeyri-yarış növüdür və gimnastika hamı üçün və burada heç bir gimnastika, yəni yaş məhdudiyyəti, heç bir fiziki peşəkarlıq tələb olunmur, xüsusi bir fiziki qabiliyyət tələb olunmur və sevindirici halaldır ki, artıq deməli beynəlxalq festivallar geçirilir bu növ üzrə, gimnastrada yarışları geçirilir və 2015-ci ildən Azərbaycan artıq bu yarışlara da qatılır. Bu da o deməkdir ki, yarış növləri ilə yanaşı deməli bizim ölkəmizdə gimnastika hamı üçün də növü inkişaf edir və o da sevindirici haldır ki, məsələ regionlardan gimnastika hamı üçün növünə böyük maraq var və bu da bizi təbii ki, çox sevindirir. Kənan müəllim, qarşıda olan yarışlar haqqında sizdən də məlumatları qısa şəkildə öyrənək. İdmançılarımız hansı yarışlara hazırlaşır və yaxud ölkəmiz hansı yarışlara ev sahibliyi edəcək? Daxili yarışlarımızdan sentyabr-oktyabr aylarında gənclər və böyüklər arasında Azərbaycan birinciliyi, Azərbaycan kuboku, daxili yarışlarımızdan noyabr ayında Milli Qəhrəman Fəxrəddin Şahbazovun xatirə turniri keçiriləcək. Beynəlxalq yarışlardan da ki, oktyabr ayında Albaniyada 23 yaşa qədər gənclər arasında dünya birinciliyi və ilin sonunda dekabr ayında isə Kolumbiyanın Bogota şəhərində keçirilən dünya çempionatı böyüklər arasında nəzərinizə çatdırım ki, bu yarış lisenziya xarakterlidir. Paris yay olimpiya oyunlarına lisenziya startı bu yarışdan veriləcək artıq idmançılar. Özləri lisensiya toplamaq üçün bu yarışda daha fəal iştirak etməlidir. Və uğurlar arzu edirik bütün idmançılarımıza, əziz dostlar. Günün anonsunu bir daha diqqətinizə çatdıraq. Çünki hazırda idmançılarımız 5-ci İslam Həmrəyliyi oyunlarında mübarizələrini davam etdirirlər. Hansı idmançılar mübarizə aparır? Qısa şəkildə günün anonsunu diqqətinizə çatdıraq. Yunan-Roma güləşində Sənan Süleymanov hazırda elə verilişimizin getdiyi əsnada mübarizə aparır. 77 kiloqramda ölkəmizi təmsil edir. Yunan-Roma güləşçimiz 87 kiloqramda Məhəmməd Əhmədiyev hazırdan barziyaya qoşulub. Bu idmançımıza da uğurlar arzu edirik. Digər bir Yunan-Roma güləşçimiz 130 kiloqramda Sabah Şəriəti ölkəmizi təmsil edir. O da hazırdan barziyasını davam etdirir. Qadın güləşçimiz 57 kiloqramda Jalə Əliyeva da hazırdan barziya aparır. Ağırlıq qaldırmada Füqan Əliyev saat 13:00-da barziyaya qoşulacaq. Həndibol qadınlar arasında yarış isə Azərbaycan Özbəkistan arasında saat 14:00-da baş tutacaq. Paraovçuluqda Azadə Abdullayeva ölkəmizi təmsil edir. Onun görüşü saat 15:00-da baş tutacaq. Bədii gimnastikada Zöhrə Ağamirova saat 15:00-da mübarizəyə qoşulacaq. Digər bir bədii gimnastımız isə İlona Zeynalovadır. O da 15:00-da mübarizəsini davam etdirəcək. Bədii gimnastikada başqa bir idmançımız Alina Gözəlova da saat 15:00-da mübarizəsini davam etdirəcək. Kişilər arasında voleybol yarışları da baş tutacaq. Bugün Azərbaycan Mərakeşlə görüşəcək. Saat 17:00-da baş tutacaq bu görüş. Basketbolda da bugün mühüm bir görüş var.
Maliyyə Azərbaycan görüşü saat 17:20-də baş tutacaq. Digər bir basketbol görüşü isə Azərbaycanla Türkiyə arasında keçiriləcək. Saat 22:00-da baş tutacaq. Bütün idmançılara, komandada mübarizə aparan digər idmançılarımıza, bütün idman sahələrinə uğurlar arzu edirik və ümid edirik ki, bugünkü görüşlər də qələbə ilə nəticələnəcək və biz növbəti canlı yayımlarımızda bu qələbələrin nəticəsi haqqında məlumatları sizin diqqətinizə çatdıracağıq. Ümumi istərdim medal sayına da nəzər salaq. Medal sayında yenə Türkiyə liderlik edir. Ümumi medal sayı 48 medaldır. Türkiyənin 48 qızıl medalı var. Ümumi medal sayı isə 137-dir. İran ikinci pillədə qərarlaşıb. 22 qızıl medal. Ümumilikdə isə 56 medal. Özbəkistan 18 qızıl medalla 3-cü yerdə qərarlaşıb. Ümumi 53 medaldır. Özbəkistanın medal sayı Qazaxıstan 12 qızıl medal. Ümumilikdə 36 qızıl medal aktivinə yazdırıb Qazaxıstan idmançıları. Azərbaycan idmançıları 9 qızıl medal, 12 gümüş medal, 14 bürünç və ümumi medal sayımız isə 35 medaldır. İdmançılarımıza növbəti yarışlarda uğurlar arzu edirik və bizdən sonra Mərakeş gəlir 9 qızıl medal. Mərakeşin ümumi medal sayı 35-dir. Bəhreyn 9 qızıl medal, ümumi medal sayı isə 18. Yəni Mərakeş və Bəhreynin qızıl medal sayı bizim qızıl medal sayı ilə eynidir. Amma ümumi medal sayında Mərakeş və ülkəmiz eyni medal sayındadır. 35 medal var ümumi aktivimizdə. Bir daha nəzərinizə çatdıraq ki, 9 qızıl medal, 12 gümüş, 14 bürünç və ümumi medal sayımız isə 35-dir. Və növbəti günlərdə yarışlar, görüşlər keçirilir və biz əminik ki, medal sayımız artacaq, qızıl medal sayımız artacaq və bu da cədvəldə bizim yerimizə öz təsirini göstərəcək. Əziz dostlar, bugün çalışdıq ki, yaxın bir saat ərzində sizin diqqətinizə Konya'dan gələn xəbərləri çatdıraq. Ümid edirik ki, verilişimiz ürəyincə oldu və qonaqlarımıza təşəkkürümüzü bildiririk. Bugün ətraflı şəkildə məlumat verdiniz və düşünürəm ki, növbəti yarış günləri də elə gimnastika, ağır atletika idman növündə də medallarımızın sayı artmış olacaq və canlı efirimizdə də tamaşaçılarımızın diqqətinə çatdıracağıq. Əziz dostlar, verilişimiz isə yekunlaşır. Növbəti canlı yayımlarda yenə görüşəcəyik. Sağ olun.